mühafizə işi istəyirəm, hansısa bir obyekti qurmağa, məni mühafizə işinə qəbul eləmirlər. Torpağı, vətəni, milləti qoruyan insana, yəni vətəni qoruyan oğlana bir dənə mühafizə işini çox görürlər ki, yəni sən qoruya bilməzsən. Kanalımıza müraciət edən 2-ci Qarabağ müharibəsi iştirakçısı bildirir ki, yaşadığı rayonun icra orqanlarından narazıdır. Əlavə edir ki, çalışmaq istəməsinə baxmayaraq heç bir yerdə iş tapa bilmir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, ona yardım edilməsini və işlə təmin olunmasını xahiş edir. Mən vətən müharibəsi iştirakçısı kimi, döyüşçü kimi ölkə başçısına xahiş edirəm ki, bundan sonra səfərbərlik elan olunsa, ölkə başçısı yalnız icra orqanlarının nümayəndələrini, Böyük Vətən müharibəsinin iştirakçıları, əlləri, qaziləri ilə maraqlanan aidiyyatı qurumları birinci səfərbər edib döyüşə göndərsin. Yəni, həm rahat şəkildə geçsinlər, döyüşsünlər, torpaq alsınlar, vətəni alsınlar, sonra da o vətəni necə istəyirlər satsınlar, necə münasibət istəyirlər, özləri özlərinə bəsləsinlər. Yəni, bizə göstərdiyi münasibəti özləri özlərinə göstərsinlər. Və yaxud da bizə göstərdiyi münasibətləri Allahdan arzum budur ki, inşallah elə bir məqam gəlsin ki, yəni o münasibəti onların övladlarına göstərilsin. Mənim kimi bir neçə qardaş var, çoxdur. Yəni, bir neçə deyəndə ki, daha çoxdur. Yəni, sayın hesabın deyə bilmərəm. İş axtarırıq, nəsə edirik, istər müharibə dövründə olsun. Yəni, bir nəfər bizim ailəmizlə maraqlanan belə olmayıb. Halbuki, mənim həyətimdə 4-cə daş üst-üstə qoyulsa, icra nümayəndələri dərhal bizim həyətdədirlər. Yəni, bu danılmaz faktdır, subutdur, hamı da bunu bilir. Biz xidmətdən gələn kimi, üstündən 3 gün keçdi, 4 gün keçdi, qadağa qoydular ki, bu formanı giyən adamı 300 manatdan 500 manata qədər cərimə eləyəcək. Sual eləyirəm ki, niyə deyir, istifadə eləyənlər olur? Yəni, nədən istifadə eləyən olur ki? Yəni, mən bir döyüşçü kimi, mənim üçün imtiyazlar oldu ki, mən istifadə eləyə bildim, qaldı döyüşdə olmayan adam bundan istifadə eləsin. Qərar o dəqiqə çıxdı. Qərar o dəqiqə qüvvəyə mindi və formada gəzən adamı o dəqiqə cərməliyib, 300-500 manat cərməliyirlər. Yəni, bu şeyə diqqət edən məmurlar gələk bizim vəziyyətimizdə də maraqlansın. Adicə bir, mən mühafizə işi istəyirəm, hansısa bir obyekti qurmağa, mənim mühafizə işinə qəbul eləmirlər. Torpağı, vətəni, milləti qoruyan insana, yəni vətəni qoruyan oğlana bir dənə mühafizə işini çox görürlər ki, yəni sən qoruya bilməzsən. Düşmən qabağında başı dik gəzən oğullar, ailə, körpə, uşaq, yanında xəcalətli qalan oğullar olmuşuq. İnşallah ki, bizim barımıza bir tədbir görərlər.